Ermənistan silahlı qüvvələrinin təxribatı nəticəsində yaralanan mülki şəxslərdən Asim Musayevin vəziyyəti orta ağırdır və o hazırda Gəncə şəhər Abbas Səhət adına bir nömrəli xəstəxanada müalicə olunur. Digər yaralı Arzuman Orucov isə ilkin tibbi yardım olunduqdan sonra evə buraxılıb. Hər iki mülki şəxs Kəlbəcər rayonunda heyvandarlıqla məşğul olub. Yəni 12-dən 13-ə keçən gecəydi. Saat 11 radələrində atışma başladı. Gecə ardasa 3 olardı təxmini, bir yaxın məsafəyə bir mərmi düşdü. Ardasa bir 200 metr məsafəyə bizim olduğumuz ərazidə işıqlar var idi. Uşaqlarla, yoldaşlarla işıqları söndürürdük. Yəni, səsini eşitdik, uzan, yəni biraz başıma çıxdığı üçün çıxırdım ki, gəlir uzanı. İkimiz uzandıq, bir nəfər yəni, uzana bilmədi. Gəldi yaxınlığa düşdü, təsərrüfatımıza ziyan vurub, ciddi ziyan vurub. Mənim topuğumdan dəydi, yoldaşım dizindən yuxarı, arxa tərəfdən qom ətindən keçib qəlpə, top mərmisi idi, 122 mm top mərmisi idi. Yəni, özümüzü itirmədik, şoka düşmədik, başqa bir digər yoldaşla da onun qanını dayandırıb, məlumat verdik lazım orqanlara, gəlib apardılar qospitala. Mənə də yerində müalicə elədilər. Bizim şəxsi təsərrüfatımıza ciddi ziyan deyil. Xırda buynuzlu heyvanlarımız tələf olur. Xatırladaq ki, sentyabrın 12-si gecə saatlarından başlayaraq Ermənistan Silahlı Qüvvələri tərəfindən Azərbaycan-Ermənistan dövlət sərhəddinin Daşkəsən, Kəlbəcər, Laçın və Zəngilan istiqamətlərində geniş miqyaslı təxribatlar törədilib. Nəticədə 2 mülki şəxs yaralanıb. Hər iki fakt Azərbaycan Respublikası Hərbi Prokurorluğunda istintaq olunan cinayət işi çərçivəsində araşdırılır.